Diş həkiminə gedənə qədər dözülməz ağrılardan qurtulmaq mümkündür. Axar az mütəxəssisləri mütləq həkimə müraciət etmək lazım olduğunu bildirərək, məsləhət gördüyü həmin müvəqqəti diş ağrı kəsici vasitələrini təqdim edir. 1. Soyuq ağrıyan nahiyəyə bir buz paketi qoyun və ya ağzınızı soyuq su ilə yuğun. Soyuq diş ağrısına qarşı çox təsirlidir. Ancaq diş ağrısı ilə isti yemək və içmək olmaz. Əks halda vəziyyətiniz daha da pisləşə bilər. 2. Duzlu su. Diş ağrısını aradan qaldırmaq üçün ağzınızı duzlu məhlulla yaxalamaq məsləhətlidir. Bir stəkan isti suda bir çay qarışığı duzu həll edin. Ağrı çox şiddətlidirsə, təsirini artırmaq üçün bir az da soda və bir neçə damcı yod da əlavə edin. 3. Sarımsaq Çox xoşa gəlməz, lakin diş ağrısı üçün təsirli üsul təzə sarımsaqdır. Bir diş sarımsağı doğrayın və ağrıyan yerə çəkin və ya ağrıyan dişlə kiçik bir parça sarımsağı çeynəyin. Sarımsaq sizin üçün çox acıdırsa, onu bir tikə qara çörək ilə çeynəyin. 4. Qərənfil. Diş ağrısını aradan qaldırmaqın qeyri-adi yollarından biri qərənfildir. Dilinizə bir neçə göyüncə qoyun və ya ağrılı yerə tətbiq edin. Mixəkdən də istifadə edə bilərsiniz. 5. Efir yağları. Şam, çay ağacı, eukalipt və ya mixək kimi istənilən bitki yağından bir neçə damcı pambığa töküb ağrılı yerə çəkin və bir neçə dəqiqə saxlayın. 6. Dərman bitkilərinin çayı. Diş ağrısını aradan qaldırmaq üçün iltihab əleyhinə xüsusiyyətlərə malik dərman bitkilərindən bir həlim hazırlayın. Bunlara palıt qabığı, adaçayı, Qatıq quyruğu daxildir.